bax bu məhlulların içərisində sirkə əlavə olunub olunmamağını bir sınaqdan keçirək. Qaynamadan hiss olunur vəziyyət. Burada qaynama intensivdir. Demək, sirkə əlavə olunub. Bundansa əsl qazlı içki düzəltmək olar. Yəqin ki, vəziyyəti özünüz görürsünüz. Yerli istehsalda isə sirkə payı bunlar qədər olmadı. Amma bu məhsul bayaq dediyim kimi artıq fontan verib və bu öz möhtəşəmliyini burada göstərdi. Bayaqdan deyirəm, axı bu rəng məni bayaqdan şübhələndirir. Buyurun. Bax, bu da içinə vurulan qatqılar, təhlükəli qatqılardan biri də sirkə və yaxud da sirkə əvəzləyicisi limon duzunun vurulması. Nişastanın olub-olmamasını yoxlayaq. Artıq belə bənövşəyi rəngi aldısa, gördünüz, heç bir səy göstərmədən, vaxt çəkmədən, bu o deməkdir ki, kifayət qədər qəbul olunan mümkün normadan artıq nişasta var. İkinci nümunəni yoxlayaq. Qarışdırıram. Buyurun. Heç bir rəng dəyişikliyi. Yodun rəngi var, təbii ki. Amma bənövşəyi rəng çalar almadı. Və zahirən baxanda da, biz bu mayonezi də bura əlavə edəndə, hörmətli operatorımız da onu gördü. Bu nisbətən sarı rəngidir. Bu isə çox ağ idi. Mən artıq onda şübhələnmişdim, amma heç bir rəy bildirmək istəmədim. Çünki mayonez belə ağ ola bilməz. Bu, Azərbaycanda marketlərdə satılan mayonezlər. Mən heç bir ciddi cəhd eləmədim. Özünüz də gördünüz, sizin qarşınızda bu yod, özünüz də eləyə bilərsiniz. Əgər yod eləcə dağılırsa, gedirsə, artıq ilkin mərhələdən bəllidir ki, bu nisbətən sağlam, yəni nişasta baxımından sağlam məhsul. Belə axmırsa, bax belə bu vəziyyətə baxın və bu vəziyyətə baxın. Əgər jeleni xatırlatsa, necə ki bu qismən xatırladır, bu daha yumuşaq göründü bizə. Beləcə də yayın və jele xarakteri verirsə, artıq təhlükədən xəbər verir. Əsl sarı kökün rəngi parlaq sarıdan zəngin tünd narıncıya çəkməlidir. Çox açıq və ya çox tutqun sarı ola bilməz, çox tünd narıncı da ola bilməz. Əgər bu varsa, bu o deməkdir ki, dadlandırıcı, təbaşir və ya nişasta əlavə olunubdur. Bu xlorid turşusudur və bu turşudan bir balaca əlavə edirəm. Görək, hansı səs gələcək. Əgər reaksiyanı hiss edirsinizsə, gördünüz, burada artıq tüstülənmə var. Bu demək ki, təbaşir var. Bu nümunəyə baxaq. İndi qarışdıracaq və görək qarışdırdıqda hansı rəngi alır. Fısıltını hiss elədik, tüstünü hiss elədik. Tündləşmə hiss eləsək, demək, təhlükəli maddələr var. Əgər qaralma həddinə çatarsa, demək, daha böyük təhlükədir. Burada qaralma nümunələrini gördünüz. Mən az miqdarda əlavə eləmişim, bu qədər qaralma var. Hansı ki tüstüləndi, onu da gördünüz. Təəssüf ki, bu sınaqdan demək olar ki, çox az nümunələr çıxdı. Qarabaşaqlar qabda eyni ölçüdə, standart ölçüdə və təbii ki, içində çirk olmamalıdır. İstehsalçı ilk növbədə bu məhsulların içinə keyfiyyətsiz ikinci sort deyilən məhsulları qatıb və ona görə də bax, bu
dənəciklər, xırda dənəciklərin hələ bəziləri də burada qalır. Eyni standartlara uyğun deyil. Baxın görün, hələ mən sadəcə çox bir israrla eləmədim. Görün nə qədər tökülür və tökülməkdədir. Bütün bunlarsa artıq məhsulun demək tam da sağlam olmadığını, yəni bir sortda olmadığını göstəricisidir. Məhsulun artıq alt hissəsindən bax bu mənzərə ortaya çıxırsa çirkin zibilin olmasından xəbərdardır və istehsalçılar bununla nə edirlər? Daha dəqiq desək, aydındır ki, bu ölkəmizə gətirilir bu məhsullar. Gətirilərkən də bunun da növləri var və əla növ, birinci növ, ikinci növ fərqlənməlidir qiymətinə görə də. Amma hamısının üzərində əla növ yazılır və təəssüf ki, növlər qarışdırılır. Buyurun, mən istəyirəm, hörmətli operatorumuz bax bu yerini göstərsin, çünki önəmlisi elə budur. Bax, bu qədər zibilin tökülməsi və bu artıq çirkdir və bu çirkin olmasına da. İndi görək bu məhsulda necədir səpilmə. Görürsünüzmü, nə qədər kiçik ölçülü, sınıq və toz şəklində olan, xarab vəziyyətdə olan qarabaşaqlar, bax, bura tökülür. Əgər tez dibə çökürsə, tünd qara qəhvəyi çöküntü ilə, bax necə ki burada gördünüz, bu artıq keyfiyyətin sual altında olduğuna dəlalət edir. Qatqı budur bax. Baxın, burada artıq bizim çox ciddi yeni bir bişkimiz yaranıb, nişastanın bolluğuna baxın, xahiş edirəm. Baxın, görürsünüz aşağısı nərəkdir, üstü nərəkdir, ortası nərəkdir. Və bu qara nədir, heç mən də bilmirəm. Burada da indi çökmə prosesində rənglərin belə fərqli olmamalıdır. Bu o deməkdir ki, bax bunun iyisindən biz elədik ki, un qatılıb, hələ bəzilərinə suxarı vurulur. Köhnə çörəklərin, xüsusən də geri qaytarılan qara, boz, çovdar və digər çörəklərin ikinci ömrü istiotda olur. Onlar narın üyüdülür və istiota əlavə olunur. Ən dəhşətlisi qəbirsanlıq torpağının əlavə olunmasıdır. Bax, bu nümunələrdə düzdür qəbirsanlıq torpağını belə bilmək olmur, amma bir neçə yerli istehsalçının torpaq əlavə eləməsi faktı ilə bağlı, Azad İstehlakçılar Birliyinin rəhbəri, hörmətli Eyyub Hüseynov məsələ ilə bağlı müraciət qəbul edir və nəhayət, dediyim kimi, nişasta, un və yaxud da digər qarışıqlar ən yaxşı halda da bəzi istehsalçılar digər ekzotik bitkiləri üyüdüb istiotun gözünə qatılır. Yanmırsa, tüstülənirsə, demək bu yağ deyil, çünki yağ yanacaq və təbii bir adi qaydada yanma prosesinin şahidi olacaq. Götürək biz bax bu nüsxəni, batıraq. Yanmadı. Cızıldadı, amma yanmadı. Bir nüsxəni də buradan götürək. Yağ heç bir şəkildə belə əriyib də tökülməli deyil. Nə qarışığıdırsa, bu beləcə töküldü. Təəssüf ki, zeytin yağlarının tərkibi, bax, belə təhlükəli maddələrlə zəngindir. Ən təhlükəli məsələlərdən biri, sən demə bu çeklər imiş. Əslində, görün nə baş verir. Heç bir mürəkkəb istifadə olunmadan, heç bir şey baş vermədən bunun üzərinə informasiya çap olunur. Demək, bunun özü, əslində mən özüm də təhlükə verdi, əl vurmağım düzgün deyil. İndi mən adi fenlə, bildiyimiz qızdırıcı bir ütü kimi adlanan fenlə bunu bir sınaqdan keçirək görək hansı rəngi alır. Və təbii ki, bir daha təkrar edirəm, baxın, bu nəyin göstəricisidir və nə baş verir burada. Burada baş verən odur ki, bax, burada bildiyimiz kimi kağızın özünə hopdurulubdur o maddələr və onun üzərinə çap olunur. Ona görə isti ilə ünsiyyətdə olanda, adi kağız heç vaxt isti ilə ünsiyyətdə olanda o rəngi almaz. Buyurun, eyni istilik, eyni kağız, lap nazik də kağız götürə bilərik və s. Bu kağıza xüsusi mürəkkəb əlavə olunur və bu da əldə ünsiyyət zamanı çox ciddi təhlükədir. Əlbəttə, ən çox bundan əziyyət çəkən kassirlərdir.
Çünkü kasirler bundan çok ünsiyetli olur. Ve elə biz özümüz de gün ərzində bir neçə dəfə ona el vururuq, onun şeklini çekirik vs. Bu problemin həlli var mı? Yoxdur. Bütün dünyada bu metod işləyir ve bütün dünyada bilerekten mi, bilmeyerekten mi, yəqin ki bilerekten insanları zəhərləyirlər. Hansı fəsadlar yarada bilər? Ən sadə üsul bu ilk növbədə zəhərlənmədir. Ən sadəsi, daha mürəkkəbi isə dəri xərçənginindən tutmuş qan xəstəliklərinə qədər gətirib çıxara bilən çox ciddi bir fəsaddır. Ona görə maksimum ünsiyyətdə olmamağa çalışın və hamımız çalışaq. Çünki əgər ədəvini şəklini çəkmək istəyirsinizsə, onu da səliqə ilə qıraqdan tutun şəklini çəkin və dərhal da tulduyun, saxlamayın, əlinizdən az ünsiyyətdə olun, çox təhlükəli bir maddə vurulu onun üzərinə. Bir çox hallarda yağ, özdə mənşəyi bilinməyən yağlardan, bu maşın yağı da ola bilər. Bu neçə dəfə istifadə olunmuş, o müxtəlif yerlərdə bişirilmiş yağların qalıqları da ola bilər. Və yaxud da gliserin bunların üzərinə çəkilir ki, bu parlaqlıq əldə olunsun. Təbii quruma zamanı heç vaxtı belə yağlaşma ola bilməz. Yəni yağ izlərini kağızın üzərində sadəcə qoyuram. Yəni bu meyvənin şirəsi deyil, bu yağın izidir. Şirənin izi necə olacağını, baxın, bu da meyvə qurusudur, qoy bu da buraxaydı bu izdən. Amma bu burada buraxdığı artıq yağ əlamətləridir və elə indi burada da biz bunu sıxsaq, onun şahidi olacağı. Tutqun, qırışmış, tez-tez tozlanmış olmalıdır qurumuş meyvə. Yəni, baxın, belə olduğu kimi. Qabalı, xurma və kişmiş. Onların qabığı bildiyimiz kimi sərtdir. Ona görə bu sərtliyi aradan qaldırmaq üçün kaustik, yəni qeyri-ərzaq sodasını, qaynar məhlula əlavə edirlər. Bu da çatlara, baxın, bu hər bir məhsulun üzərində bax belə çatlar var. Bax təbii çatlar var. Qabığı qalındır. Gavalının da qabığı qalındır. O çatlara yeriyir və qurutma daha sürətli olur. İşbazlar bunu, istehsalçılar deyirlər ki, bu belə olmalıdır, amma heç kim demir ki, axı kaustik, yəni qeyri-ərzaq sodası adi su ilə yuyula bilməz. Müəyyən bir temperaturda qaynadılıqda yalnız təmizlənə bilər. İndi siz təsirin bunları qaynadandan sonra buradan quru meyvə qalar mı? Demək biz onu da o kaustik sodanda qəbul edirik. Makaronu alarkən üzərində oxuyun. Yazılmalıdır un, su, buz. Əgər yazılıbsa makaron unu, demək o təhlükəli, qarışıq bir undur və siz bu undan da uzaq durmağa çalışın. Çünki onun içində nədirsə makaron unu deyilən anlayışda nədir biz hələ bilmirik. Və bir şey də qeyd edim ki, sintetik boyalar əlavə olunur ki, o bozuntulluq ölçüsü içsin. Buyurun, biz burada kəhraba rəngi yox, tünd sarı rəngi görürük. Və əgər sarı, kəhraba sarı rəngindədirsə, bu normaldır, qəbul olunandır, demək, yaxşı sort buğdadan hazırlanıb. Lakin bozuntul rəngə rast gəlinirsə və yaxud da qıraqlarında bax, belə ağlar varsa, bu artıq buğdanın sərt növündən deyil, daha yumuşaq növündən hazırlanmasından xəbərdar olur və yaxud da qarışıqları var. Yeri gəlmişkən, bəziləri bişəndən sonra soyuq su atırlar. Heç vaxt atmayın, çünki onun üzərindəki olan nişast, yəni soyuq su əlavə edirlər üzərinə, nişasta yapışır və demək olar ki, daha ziyanlı bir məhsula çevrilir. Və sintetik boyalar əlavə olunur və ləkələr varsa, ağ ləkələr varsa, bayaq mən söylədim, bu yumşaq növdən xəbər verir ki, yumşaq növdən çox qarışdırılıbdır. Orada dərhal, görürsünüz, qaralığı ilə qara nöqtələr bilinir, ağ ilə qarışıbdır. Bu o deməkdir ki, burada növlər qarışdırılıbdır. Çox təəssüflə qeyd etmək lazımdır ki, burada əksər növlərimizə biz buna rast gəldik. 20 dərəcəli suda baxın, bir qaşıq balı əlavə edirsiniz suya və başlayırıq bunu qarışdırmağa. Əgər bal tam axdısa, getdisə suya o dəqiqə qarışdısa, demək artıq onun tərkibində sual var. Əsl bal hələ uzun müddət qaşığa yapışqanlı vəziyyətdə qalmalıdır, amma gördüyünüz kimi qaşıqda heç nə yapışıb qalmadı. Başqa bir nümunəni sınaqdan keçirək ki, müqayisə üçün olsun. Baxın, bir nümunə də buradan götürdüm. Eyni suya əlavə edəcəm. Çünki biz də bu suyun keyfiyyətini yoxlamırıq. Biz qaşığa yapışqanlığını qalıb qalmamağını yoxlayırıq. Qarışdırıram. Görürsünüz? Hələ bal qaşığın üzərindədir. Qarışmayıb, çünki bu qarışma mərhələsində tam açılmamalıdır. Amma bayaq ki, o dəqiqə axdı və getdi.
Biz bugün şorların keyfiyyətini yoxlamaq istəyirik. Yandırmaqla palma yağının izini yoxlayaq. Və özünü aparmasından artıq bəlli oldu ki, burada palma yağı xeyli şəkildə iştirak edir. Buyurun, baxın bu nümunədə parkortu daha yaxşı bilinir. Yalnız iki nümunədə biz palma yağının izlərini gördük. Parklaya-parklaya yandı və yağın ayrılmasını da gördük. Eyni şeyi biz bu məhsul haqqında da. Mən indi bunların içində açdım. Digər məhsullarda həmən effekti biz almadıq. Özünüz də gördünüz. Təəssüf ki, palma yağının izləri var və yandırmaqla biz bunu sınaqdan keçirdik. Görək, bunların içərisində nişasta var mı? Nümunələrin içərisində, bax bu nümunə, bax beləcə göy rəngi aldı. Bu o deməkdir ki, nişasta ilə zənginləşdirilib. Daha dəqiq desək, kütləsini artırmaq üçün nişastadan istifadə olunubdur. Həmçinin, bax burada da gördüyümüz kimi göy rəngi aldı. Başqa bir nümunəni yoxlayaq. Bu nümunə daha sağlam çıxdı. Gördüyünüz kimi hətta qarışdırsam da belə nişastanın izləri yoxdur. Və burada vəziyyət eyni ilə o birisindəki kimi. Yəni qismən nişasta var. Soyuq suya bu şəkəri əlavə edirik. Bir neçə damcı yod əlavə edəcəm. Yəni yod qarışandan sonra bax bu mavi rəngi alarsa, demək keyfiyyətlidir. Almadısa, demək biz boşuna pul xərcləyirik. Gördüyünüz kimi mavi rəngdən əsər əlamət yoxdur. Və bu çöküntü də artıq xəbər verir ki, bu məhsul istehlakçını aldatmaqdır. Heç bir burada şəkər qamışından söhbət getmir. Söhbət adi, sadəcə olaraq hansı şəkildə rənglənmiş qənddən gedir. Və bax, bunun üz qatına diqqət yetirin. Əgər bax, belə pərdə varsa artıq təhlükədir. Və bu dənəciklərin qalması. Bayaqdan mən də qarışdırıram, heç olmasa dənəciklərin qalma vəziyyətinə baxaq. Görək, nə qədər qaldı, nə qədər əridi. Buyurun. Və köpük varsa, köpük verirsə və belə bir çöküntü varsa artıq şübhə doğur. Bax, bu şirkət haqqında məlumat da verəcəyik. Biz sorğu göndərdik, çünki Qida Təhlükəsizliyi Agentliyi məhz bu şirkətə aid bir neçə məhsulun, bir neçə adlı məhsulun təhlükəli yolla ağardırıldığını deyirdi. Amma məktub yazdıq, məktubumuza cavab verdilər ki, yox, biz ümumiyyətlə istehsalatı dayandırmışıq, amma görəsən mağazalarda olan bax, bu qəndlər kimə məxsusdur? Və yaxud da bax, belə qəndlərə rast gəldi ki, üzərində Azərbaycan dilində markalanma aparılmayıb və nə yazıldığı, necə yazıldığı da bəlli deyil. Bu da artıq təhlükə mənbəyidir. Çünki heç bir məlumatı ala bilmirik. Eyni şeydə bax, bu qənd məhsulları haqqında deməliyik. Çünki heç bilmirik ki, bunu gətirən kimdir, xirac edən kimdir və sabah bir sual yaransa kimə müraciət edir. Və yaxud da bax, belə məhsullar var. Zahirən yaxşı məhsul oxşuyur. Zəfəranlı, qənd və s. Yəni bizim sevdiyimiz daddır və o dadı təkrar edilir. Amma bu məhsulun istehsalçısı üzərində göstərilən telefonlara cavab vermir və onları tapmaq demək olar ki, mümkün deyil. Biz verilişlərimizin birində bu barədə danışmışdıq. Şəkər xəstəliyindən əziyyət çəkənlər üçün ayrılan bölmədə adi şəkər, özü 5 il saxlama müddəti olan şəkər satılır. Bu çox ciddi təhlükədir. Çünki şəkər xəstəliyindən əziyyət çəkənlər bunu şəkər əvəzləyicisi bilib alacaqlar və nəticə itibarilə çox ciddi təhlükə gözləyir. Ən təhlükəli isə bax, bu məhsullardır. Bu isə şəkər xəstələri, diabetiklərə aid olan bölmələrdə geniş satılır və insanlar bunu şəkər əvəzləyicisi bilib alırlar, amma bu şəkərin özüdür, kimyəvi yolla alınmış. Bu şəkərlər heç olmasa dioksidlə ağardılır bəziləri. Bu barədə Qida Təhlükəsizliyi Agentliyinin müvafiq qərarı var və biz bunlardan soruşmaq istəyirdik ki, necə ağardırsa, amma cavab vermədilər, heç bunun cəsarəti çatmadı cavab versin. Demək, problemlər var. Bu məhsul isə bütövlükdə kimyasaldır. Çünki adi şəkərdən 3 dəfə şirindir. Bu necə şirin oldu? Demək, buna şirinləşdirici məhsul vurulur. Bunun ən asan yolunu göstərəcəm. Necə yoxlayaq ki, həqiqətən yediyimiz düyüdürmü, yoxsa nədirsə bilmirik, mənşəyi bilinməyən, bilmirik nədir, plastik kütlədir hər halda. Suyu götürəcəyik. Bu yerli düyü, yəni təbii düyü, özümün istifadə etdiyim düyüdür.
Bu düyünü isə o qadından almışam. Dedi ki, yoldaşımı alıb, bilmirəm, açıq kisələrdən alıb və bankanın da dibində biraz qalıb, dedim onu gətir ver mənə. İndi mən o düyünü sizin gözünüzün qarşısında sınaqdan keçirəcəm. Görək, həqiqətən də uyğunluq var, yoxsa uyğunsuzdur. Əslində, təmiz düyü, təbii düyü birbaşa suyun dibinə batmalıdır. Baxaq. Operatordan xahiş edək, bunu geniş göstərsin. Bir qaşıq da ataq. Birini də ataq. Tam yoxlamaq üçün. Nə baş verdi? Qalmadı. İndi buna keçək. Əgər tərkibində qatqı varsa o düyünün, o düyü hamısı, yəni qatqılar üzə çıxacaq. Baxın, həmin xanımın verdiyi düyüdür. Ondan götürdüyüm düyüdür. Lap hamısını ataq. Hamısını ataq. Hələ bir qarışdıraq da ki, lap bəlkə. İndi operatordan xahiş edək, göstərsin. Və o üzdəkilər düyü deyil. Bunu da qarışdırım, hə, qorbu da olsun. Yəni, üzərində heç nə çıxmadı. Bunda isə nə oldu? Baxın, o üzə çıxanlar, demək, bunlara qatılan plastik maddədir. Bunu plastik kütlədi, düyüyə qatırlar, düyünü çox görsənsin deyə, yəni kisələr dolsun deyə bizi beləcə aldadıb, bizə satırlar. Ona görə diqqətli olaq. Diqqətli olaq ki, ən azından bunu uşaqlara veririk, ən azından bunu bayramlarda süfrələrimizə qoyuruq, qonağımıza veririk, peşman olmayaq qonağın yanında. Bəd nəzər. Bu sözü yəqin ki, gündəlik həyatımızda çoxlarından eşitmişik. Cəmiyyətdə var olan inanclardan biri də göz dəyməsidir. Hər kəs nəzərə qarşı fərqli qorunma yolu seçir. Bəziləri göz muncuğu taxır, bəziləri nalasır, bəziləri nəzər qaldırmaq üçün üzərliyi yandırır və s. El arasında xüsusiyyətlə də nənələrimizdən ay bala, o kişinin və ya filan kəs xalanın yanından keçmə, sənə gözü dəyər deyə yolumuzu dəyişmişik. Heç düşündünüzmü ki, adi insanın baxışları hər hansısa birinin həyatını məhv etmək gücündədir? İnsan gözü hər birimizin maraq dairəsindədir. Ən maraqlı cəhəti insan gözündə bu qədər mənfi və ya müsbət güc necə formalaşır? İnsanın ən böyük gücə malik olan orqanı göz olduğunu desəm, bəlkə gülərsiz. Təsəvvür edin, bir insan gözü milyonlarca uzaqda olan ayı, günəşi, ulduzları bir saniyədə görmə gücünə qadirdirsə, o göz bizə nələr etməz? Tibbi texnologiya yüksək inkişaf etdikcə, aparılan tədqiqatlar insan gözlərinin əslində necə böyük möcüzə olduğunu söyləməyə əsas verir. Göz beyinə 1 milyondan çox sinirlə bağlıdır. Bu səbəblə göz nəql etmək mümkünsüzdür. İnsan gözü ancaq spektrin 3 rəngini, qırmızı, yaşıl və göy görür. Digər rənglər onların kombinasiyasıdır. Günümüzdə xüsusilə spiritualizmlə məşğul olanlar, cinlərlə təması təmin edənlər nəzərin elmi-fiziki yönündən də təsirini izah etməyə çalışırlar. Onlara görə insan vücudunun yaydığı bəzi şualar qarşı tərəfdə rezonans yaratdığı zaman bir şəkildə təsir etməkdə və insanı yerə sərə bilməkdədir. İnsan diqqətlə və qısqançlıqla bir istiqamətdə baxdığı zaman gözdən çıxan şua qarşı tərəfdəki cismin və orqanizmin atomlarının nizamına təsir eləyir. Nəzərin belə təsir səbəbi xalq arasında da bilinir, qəbul edilir. Nəzər haqqında bir çox hədis var. Allah Rəsulu belə buyurur, nəzərdən Allaha sığının, çünki nəzər həqiqətdir, göz dəyməsi haqqdır. Göz dəymənin qabağını almaq üçün batil üsullardan göz muncuğu, qara tikən, nal istifadə etmək günahdır. Bəzi məlumatlara görə nəzər ayəsi qələm 51-52 oxumaqla, yaxud kağıza yazıb öz üstündə gəzdirməklə, ya da evin divarından asmaqla bəd nəzərdən qorunmaq mümkündür. Əziz izləyicilər,
Belə maraqlı məlumatlar üçün kanala abunə olub izləməyi unutmayın. Balların testini aparacağız. Bunun için ne edirik? 3 bardak çay götürürük. Adi dəmlədiyimiz dəmləmə çay, yəni o rəng yox, dəmləmə çay. Və birinə götürürük şəkər tozu əlavə edirik. Bu şəkər tozunu ona görə əlavə edirik ki, bəzən balı sırf şəkərdən hazırlayırlar. Eynən balın dadını verir, eynən balın ətrini verir. Ümumiyyətlə seçmək mümkün deyil. Adı, bu təmiz baldan seçmək mümkün deyil. Ona görə elə mən şəkəri götürürəm. Bir qaşıq, yox, iki qaşıq deyək. İki qaşıq şəkər əlavə edirik. Üç qaşıq şəkər əlavə edək. Marketlərdə satılan balı götürək. Bundan da bir qaşıq əlavə edək. Və təbii bal. Əlavə edirik çaylara və başlayırıq bunları qarışdırırıq. Deməli, bu sınağımız vaxt tələb etdiyinə görə biz digər sınağa keçəcəyik. Bizə lazım olan yəni 3 banka və içində biraz adi su götürürük. Yenə hərəsindən bir qaşıq. Lap bundan şəkər tozudur. Lap bundan 3 qaşıq tökək yaxşı. Balımız xarlanıb. Bu balımız isə hələ durudur. Və götürürük əvvəl şəkər tozu olan bunu yaxşıca çalxalayırıq. Suda heç bir yəni, dəyişiklik olmur. Deməli, təmiz bal olan, təbii bal olanın üzərində belə köpüklər olur. Yəni, gördünüz, köpüklər yəqin ki, görsənir. Əgər təbiidirsə, mütləq üzəri köpüklənəcək və o qaldıqsa, lap da köpüklənəcək. Bilməm, siz görə bilirsiniz, yoxsa yox? Baxın. Bax, bu köpüklənirsə, bu köpüklənirsə, aha, baxın, o köpükdürsə, demək ki, təbii baldır. Bu, həqiqətən də gedib mənim özümün şandan qopartdığım baldır və qaldıqca da köpüklənir. O deməkdir ki, ancaq bu marketdən alınan bal, yəni heç bir köpük, nəinki köpük, elə rəngdə olduğu kimi çöktü dibinə, heç bir, biraz deyərdim. Şəkərdə isə adilə su necə var, elə də qaldı. Baxın, təbii bal hələ də köpüklənməkdədir. Yəni, divarlarında da görürsünüz bunu, köpükləri görürsünüz. Hələ bu qaldıqca, lap da köpüklənəcək. Bax, bu üsulla evdə siz özünüz də yoxlaya bilərsiniz. İndi isə keçək bayaqçı sınağımıza. Bu vaxt tələb etdiyinə görə biraz gözləməliydik. Deməli, baxın, şəkərlə olan, yəni şəkər tozu ilə olan çayımız öz rəngini saxladı. Necə var, elə qaldı. Market balı ilə qarışan çay
biraz rengini değişti. Ama təbii bal isə çayın rengini demək olar ki, çox değişti. Ve o üzərində gördükləriniz də balda olan o şan. Çünkü ben yine deyirim, ben o şanlı bal almıştım. Təbii, tam təbii balıydı. O da bak, öz effektini belə göstərdi. Ona göre siz de alın, yoxlayın ve siz de demiştim, sonunda bir açıklamanı da vereceğim. En güzel sınav, balın en güzel sınavı, bak, ben indi seslendirdiğim üsul olacak. Təbii bal xarlanır. Bu, eğer xarlanmırsa, demek ki, təbii değil. Tamam, təbii saxta bal da xarlana bilər. Çünkü xarlanma onun tərkibində olan saxaroza, glukoza onların olmasıdır. Ama saxta bal da xarlanır. Demirəm, xarlanmır. Xarlananda sadəcə o mürəbbə kimi xarlanır. Yəni, onu yenidən öz əvvəlki formasına qaytarmaq mümkün deyil. Baxın, təbii balı yoxlamaq istəyirsinizsə, yenə deyirəm, onu soyuq yerə qoyacaqsınız, xarlanacaq. Sonra o xarlanan balı gətirirsiniz, evdə 40 dərəcə temperaturda olan suyun içərisinə qoyursunuz və bir neçə dəqiqədən sonra görürsünüz ki, bal əridi, əvvəlki duru formasını aldı. Bax, onu da bilin ki, bu təbii baldır. Amma saxta bal nə qədər etsəniz də xarlandısa, onu əvvəlki vəziyyətinə qaytarmaq mümkün deyil. Ən gözəl üsulu, bax, mən indi səsləndirdiyim bu üsuldur. Bir azərbaycanlı gün ərzində təxminən 300-350 qram çörək yeyir. Çörək orqanizmin vərdiş elədiyi ənənəvi və qədim ərzaq olmaqla yanaşı, karbohidrat və kalori mənbəyidir. Çörək nədənsə biz azərbaycanlıların orqanizmində narahatlıq yaradır. Əksəriyyət çörək qəbulundan sonra mədə bağırsaqda həzm prosesində diskomfort yarandığından şikayətlənir. Bunu isə çörəyin standartlara uyğun bişirilmədiyi ilə, hətta ölüyə vurulan hansısa maddələrlə əlaqələndirilir. Yüksək glikemik indeksə malik çörək ölkəmizdə fəaliyyət göstərir və suallara cavab verməyə hazır olan broilerlər var, onların fəaliyyətində qənaətbəxş elementlər özünü göstərir.